bir Pınar Yazılık'ın kendileri olarak da bugün Doğu Drayon'un Milli Mektep hakkında interview almaya gelmişik. Mən Tümaz Aydaygün. Mən doyumcum. Qədim və müasir mətbəxinin mətbəxidir. Oğudun növbəndə plovları, gidisi, qoyun ətindən, mal ətindən, bişirilən yeməkləri, çırpmalı aşı, kebabı, qazan plovu ilə məşhurdur. Şeylər də sağ ol deyirlər. Oğud təbii ki, öz gözəl mətbəxi ilə ətraf rayonlarda və restoranımızda, eyni zamanda xaricdə də sevilir, tanınır, bəyənilir. Dolmadır, kebabdır, nə bilim. Ən məşhur, Oğuzda istifadə olunan ən məşhur yemək hansıdır? Çənək dolmasıdır, nə bilim, aşdır. Hər üçün qəşək döşəməli aşdır. Azərbaycanın şimal-şərq regionlarından biri olan Şəki şəhərindəyik. Şəki şəhəri qədim, eyni zamanda qədimliyi ilə gözəlliyinə gözəllik qatan Azərbaycanın ən gözəl regionlarından biridir. Bugün Şəkiyə qonaq olmaqda məqsədimiz isə Şəkinin qədim yeməkləri haqqında məlumat toplamaqdır. Bu təşəbbüsü Asan Xidmət Mərkəzi könüllüləri irəli sürmüşdür. Təşəbbüsü irəli sürməkdə məqsəd isə Azərbaycan gənclərinin Azərbaycanın qədim mətbəxi haqqında daha yaxından məlumat toplamasıdır. Biz Qəbələ Regional Asan Xidmət Mərkəzinin K84-M1 qrupunun könüllüləri. Mən Yusubova Nərgin. Mən Əsad Ufad, indi iş başından öz türlü yeməklərin tarixini daha yaxşı bilən aşbazların yanına, sonra isə vətəndaşlarda intervyu götürəcəyik. Pitinin tarixi və hazırlanması haqqında Cabırova Hava xanım bizə məlumat verəcək. Piti Şəkidə piti ən necədir? Bilirsə, ən yaxşı, hörmətli yeməklərdən biridir. Şəkinin milli yeməklərindən götürürəm. İndi kim nə qaydada qoyur onu mən deyə bilmərəm. Mən ümumiyyətcə birinci dobuya həmişə duz atıram dibinə. Duzun da qaydası 3 barmağa nə qədər sığışır ki, mən ona duzdan sonra birinci, bax bu köhnə stəkan vardı. Bu stəkanlarda keçmiş əti də gördünüz. 100 qram da əti. Ondan sonra mən buna bax quyruğu xaladen kimi buz gözünə qoyub belə bərkiyən vəziyyətdə olur. Elə bir ki kalfasa doğrayırsan o formada doğrayıb bunun ağzına belə. Bu mənim pitimin hazırlama qaydası. Ondan sonra qoyuram özümün peçi var. O peçi də görürsünüz. Peçin üstünə suyunu tökürəm. Soğuk suyunə kətini yığırsan. Çətini alırsan, çətini alandan sonra doğranmış vəziyyətdə 2 xörək qaşığı mən ona soğan qoyuram. Salam, mən Qəbələ Regional Asan Xidmətin Könüllüsüyüm, Təlimi Şəfiqəm. Mən Səhətliyə Vahidim. Təbii ki, bildiyiniz kimi Şəkinin ən məşhur şirniyyatlarından biri Şəkin almasıdır. Əlbəttə ki, Şəkiyə gəlir, Şəkin almasını çəkməmək mümkün olmaz. Və biz bugün İstanbulda Şəkin almasının necə hazırlanması barədə məlumat buraxdıq. Ən hazırda, gördünüz. Şirniyyat səhəni işçisi Elşad. Hadisa bir 10 ildən çoxdur şirniyyat pişirirəm. Gördüyünüz kimi halvalar səhər-səhər xamı yoğurulur. Xamı yoğurulandan sonra halva ilişdirə hazırlandan sonra halva basılmağa başlayır. Ədəbələr öz yerində. Ondan sonra ədəbələr hazırlandan sonra halva hazırlandan sonra piyanlara qoyulur. Gördüyünüz kimi qalmalıdır məhdəbəndən sonra. We'll be right back.
Qəbələ rayonumuzda yekunlaşdırırıq. Bildiyimiz kimi Qəbələ rayonu Qafqaz dağlarının şimalında yerləşən, tarixinə görə qədim bir rayondur. Həmçinin Qəbələ rayonu bugünümüzün ən müasir inkişaf etmiş Azərbaycan rayonlarından biridir. Burada müxtəlif zavodlar, otellər və həmçinin hava limanı vardır. Qəbələ rayonu hər zaman turistlərin, bura gələn qonaqların öz təbiəti ilə həm də ki öz məqsədi ilə diqqətli yaşayır. Məqsədinizə tanış olun. Buyurun, gedək tanış olun. Salam, salam, hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Bizim bildiğimiz yerlerimizde karşılaşırız. Bizim bilmeyenlerimizden bir sağlık olsun. Milli yemeklerimiz, kazan koleklerimizi çok insanlar bilir. Konaklarımızın çok değerlidir. Böyle ki, bizim bu dergiden çok sağlıklarımızda her yerden tam başlarına geldi. Konaklar, başarılı var, kanal yemekler var, şahlı var. Vardım da çok mübadə edildiğinden hamısı bir dəqiqə. O birisi yeməklərdən özəlliyinə gəlmiş. Kebabda və ya qızartmada gəlmiş. Özəllik onlardır ki, bu təmiz buyruğun yağında pişir. Boyunun buyruğu, başqa sağlanır, ədviyyatlar bulunur. Kebabdan çox fərqli olur. Dadına və sinamlar. Dadına və sinamlar yerə kebablardan çox fərqli olur. Şimdi də zaman gəlmiş.